Badamlı. Adı ve dadıyla. Tabii mineral süfre suyu. Hörmətli izleyiciler, xəbərə keçməzdən əvvəl videonu son dərəcə bəyənmənizi xahiş edirik. Azərbaycan ordusunun müddətdən artıq xidmət edən hərbi qulluqçusu 1992-ci il təvəllüdlü Tural Saləddin oğlu İsayevin vətən müharibəsində şəhid olduğu müəyyənləşib. Şəhid bugün anadan olduğu Siyəzən rayonu Yenikənd kəndinə gətiriləcək və dəfn ediləcək. Tural ailənin yeganə oğlan övladı olub. Allah rəhmət eləsin.